Yayın əvəz olunmaz dadı olan, soyuq halda yeyilən möhtəşəm maqnoliya hazırladım. Un və крахмалın üzərinə yumurta, vanil, azca süd əlavə edib yaxşıca qarışdırıram. Digər tərəfdə qazana 250 qram şəkər tozu, 500 ml süd və hazırladığım məhlulu əlavə edib təxminən 10 dəqiqə vam odda bişirirəm. İsti halda üzərinə Bir xörək qaşığı dolu qaymaq və kərə yağı əlavə edib qarışdırıram. Şüşə qaba boşaldaraq soyumağını gözləyirəm. Zövqə görə meyvədən istifadə edə bilərsiniz, qızlar. Mən çiyələtdən istifadə etdim. Digər tərəfdə isə piçenyalarımı blender vasitəsi ilə ovuntu halına gətirdim. Və gördüyünüz kimi servis qabıma düzməyə başladım. Və onu da deyim ki, ərzaqların tam ölçüsünü videonun altında qeyd edəcəm. Servis qablarına düzəndən sonra e, təxminən 1-2 saat soyuducuda gözlətdim. O qədər möhtəşəm alındı ki, qızlar, şiddətlə tövsiyə edirəm ki, yoxlayasız. E, bir dəfə yoxlasaz, əminəm ki, hər zaman bu desertdən hazırlayacaqsınız. Sağ olun, gələn videolarda görüşənədək.